Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu etemmanil ekmelani ala eşrefil enbiyai vel murselin. Nebiyyina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Ve ba'd. Değerli Müslümanlar, xeyir, bərəkət, doğruluq, saadət, dünya və axirət saadəti Allahın dinindədir. İslam onu düzgün anlayıb, düzgün yaşayanların sadiqlik və saadət içində yaşadığı xoşbəxtlik yoludur. Yalan isə Allah və onun Rəsulunun sevmədiyi bir əməldir. Yalan, insanı möminlərin yolundan uzaqlaşdırıb, fasiqlərin, günahkarların, ikiyüzlü insanların yoluna aparan əməldir. Yalan haqqında əzab vəd olunmuş çirkin bir əməldir. Yalan, ən pis və çirkin əxlaqlardan biri sayılır, dəyərli müsəlmanlar. Həmçinin, bütün şəriətlər yalandan çəkindirmişdir. Sağlam fitrətlər də bu əməlin çirkin bir əməl olması barədə ittifaq etmişdir. Ağıl sahibləri də bunu demişlər. Həmçinin, hənif İslam şəriəti də bu çirkin əməldən çəkindirmişdir. Odur ki, Allah subhanahu və teala Quran-ı Kərimdə buyurmuşdur: İnnəmə yəftəril kəzibəlləzinə la yu'minunə bi əyətilləh və ulaikə humul kəzibun. Allah Teala Nəhl surəsi 105-ci ayədə buyurur: Yalanı ancaq Allahın ayələrinə inanmayanlar uydurarlar. Məhz onlardır yalancılar. Dəyərli müsəlmanlar, Allah-u Teala yalan uyduranları, onun ayələrinə inanmayanların sifəti kimi vəsf etdi. Elə isə, bu çirkin yalan sifətindən hər kəs çəkinməlidir. 1 aprel günü bəzi insanlar xüsusi bir gün kimi bu günü qeyd edirlər. Yəni, bu 1 aprel günü ki var, Avropada yaranmış çirkin bir adətdir ki, bunu ölkəmizə gətirib insanları yalana öyrəşdirirlər. Bu əməli, yəni 1 aprel günündə yalan danışmağı, bu çirkin əməli və bu günahı insanlara adiləşdirmək üçün xüsusən də bir gündə təyin ediblər. Yəni bu gündə kimisə aldadırsan, kimisə qorxuzursan, kiminsə nəyinsə oğurlayıb yalandan nə isə edirsən və ya kimisə dəhşətə gətirirsən, sonra da deyirsən ki, bu gün aldatma günüdür. Ay nə bilim, zarafat günüdür. Yəni, xülasə, hansı bəzəkli adı qoyursansa qoy, yenə də xəbis əməl, xəbis olaraq da qalacaqdır. Bunu unutmayın. 1 aprelə gülüş günü, zarafat günü və s. adlar qoyublar. Amma məlumdur ki, xalq arasında bu aldatma günü, yalan günü kimi tanınmışdır. Sən də bunu mediada gülüş kimi qələmə versən də həqiqət ortadadır. Yalan gününü insanlara bəzəkli göstərmək, budur həmin günün, yəni həqiqəti. Tarix boyu belə olub. Müsəlmanlara hansı çirkin əməli öyrətmək istəyiblərsə, ona gözəl bəzəkli adlardan istifadə ediblər. Bu pis yalan günün yaranma tarixi barədə müxtəlif iddialarla qarşılaşdıq. Xülasə, çox təfsilata getməyəcəyik, lakin xülasə Fransada yaranıb və bu barədə ətraflı danışmaq fikrimiz yoxdur. Lakin məqsədimiz insanlara hər batilin arxasına düşüb getməkdən çəkindirməkdir insanları. Biz tərəfdarıyıq ki, Avropanın texniki və iqtisadi inkişafını nümunə götürək. Bunu inkar etmirik. Yəni, bunlar inkişaf ediblər, nə gözəl onların tərəqqi etdikləri, inkişaf etdikləri cəhətləri götürək. Lakin biz günahları, əxlaqsızlığı inkar edirik. Yoxsa onların texniki və iqtisadi inkişaflarından danışmırıq. Qoy onlardan yaxşı cəhətləri götürək, amma onların yalanını, qulağı sırğallarını yox. Ədəbsizlik, həmçinin ədəbsizliyə, əxlaqsızlığa, eyni cinslərin nicahı biabırçılığı və s. kimi ədəbsizlikləri, biabırçılıqları götürmək istəmirik Avropadan. Onların inkişafını götürək deyib də, onların ədəbini götürmək bizə lazım deyildir. Heç buna ehtiyacımız da yoxdur.
Yəni, bu məsələdə onlardan nümunə götürəsi deyilik, xülasə. 1400 il bundan əvvəl Peyğəmbər sallallahu aleyhi və səlləm artıq işarə verib ki, müsəlmanlar yəhudi və xristiyanları addım-addım, qarış-qarış izləyib onlara tabi olacaqlar. Allah elçisi sallallahu aleyhi və səlləm ona və ailəsinə Allahın salavatı və salamı olsun buyurmuşdur. لَتَتَّبِعُنَّ سُنَنَ مَنْ كَانَ قَبْلَكُمْ شِبْرًا بِشِبْرٍ وَذِرَاعًا بِذِرَاعٍ حَتَّى لَوْ دَخَلُوا فِي حُجْرَ ضَبٍّ لَتَّبَعْتُمُوهُمْ. Deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, sizdən öncəki ümmətlərin yollarına tabi olacaqsınız. Onları qarış-qarış izləyəcəksiniz. Hətta onlar kərtənkələ yuvasına girsələr, siz də onlara tabi olacaqsınız. Qulnə ya Rasulallah, əl-yəhudə və-nasara qalə fəmən. Sahabələr dedilər, biz dedik, ey Allahın elçisi, Yahudi və xristiyanları mı qəsd edirsən? Yəni, onların yoluna mı belə tabi olacaq? Yəni, onların arxasıyla mı gələcək? Yəni, Yahudi və xristiyanları mı qəsd edirsən, dedi. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, məyər başqa kim ola bilər? Yəni, onlar deyilsə, başqa kim ola bilər? Bu hədisi Buxari və Müslim rəvayət edib. Həqiqətən də belədir, dəyərli müsəlmanlar. Bugün istənilən müxtəlif cür ayinlər, bayramlar və s. Avropadan gəlir və onun əxlaq tərəfinə baxmadan insanlarımız çox təəssüflər olsun ki, onu götürürlər, hətta günah olsa belə. Və bizim danışdığımız və tənqid etdiyimiz cəhət də budur ki, bunlar hamısı şəriətə müxalifdir. Heç bir halda bu günü, yəni 1 aprel günü yalan danışmaq olmaz. Nə bu gündə, nə bu gündən əvvəl, nə də bundan sonra, bu gündən sonra yalan danışmaq olmaz. Bu şəriətə müxalifdir. Görün, Peyğəmbər sallallahu aleyhi və səlləm nə buyurur? وَالَّذِي يُحَدِّثُ بِالْحَدِيثِ لِيُدْحِكَ بِهِ الْقَوْمَ فَيَكْذِبُ وَيْلٌ لَهُ وَيْلٌ لَهُ. Bu hədisi Əbu Davud və Əhməd rəvayət edib, Şeyx Albani Həsən deyib. Hədisdə deyilir ki, vay olsun o kəsinin halına ki, insanları güldürmək üçün yalan danışır. Vay olsun ona, bir də vay olsun. Dəyərli müsəlmanlar, bu hədis də dəlildir ki, yalan danışmağa əzab vəd olunmuşdur və bu əməl böyük günahlardan sayılır. Qaldı ki, bu günü yalana həsr edib, adını da gülüş gülü qoyasan, gülməli yox, elə ağlamalı tərəfi də budur ki, insanın belə bir cəhətdən, belə bir qafillikdən xəbəri olmasın. Odur ki, bildikdən sonra qətiyyən yalana yaxın gəlmə, Allahdan qorx, bilə-bilə özünü və başqalarını aldatma. Başqa bir hədisdə İbn Məsuddan radiyallahu anhudan rəvayət olunur ki, Allah elçisi sallallahu aleyhi və səlləm buyurdu, İnnəs-sidqa yəhdi iləl-bir və innəl-birra yəhdi iləl-cənnə və innəl-rəculə ləyəsduqu həttə yuktəbə indəllahi siddiqa və innəl-kədibə yəhdi iləl-fucur və innəl-fucura yəhdi iləl-nar və innəl-rəculə ləyəkzibu həttə yuktəbə indəllahi kəzzəbə muttəfəqun aleyh. Hədisdə deyilir ki, Abdullah ibn Məsuddan gələn hədisdə deyilir ki, radiyallahu anhudan gələn hədisdə deyir ki, həqiqətən də yaxşılıq, həqiqətən də doğru danışmaq insanı yaxşılığa yönəldir və yaxşılıq da insanı cənnətə aparır. Və innər-rəculə ləyəsduqu həttə yuktəbə indəllahi siddiqa. Və bir kişi o qədər doğru danışır ki, hətta Allah qatında siddiqlərdən, doğru danışanlardan yazılır. Və innəl-kədibə yəhdi iləl-fucur. Və yalan danışmaq insanı fasiqliyə, asiliyə aparır. Və innəl-fucura yəhdi iləl-nar. Həqiqətən də asilik, fazirlik insanı cəhənnəmə aparır, oda aparır. Və innər-rəculə ləyəkzibu həttə yuktəbə indəllahi kəzzəbə. Və bir kişi o qədər yalan danışır ki, hətta Allah qatında yalancılardan yazılır. Bu hədisi Buxari və Müslim rəvayət edib. Yəni, diqqət yetirin, yalan danışmaq necə də təhlükəli bir şeydir. Qaldı ki, 1 aprel günü və s. bir zaman təyin olunsun və həmin gündə insanlara yalan danışmaq adi bir şey kimi vəsf olunsun ki, bundan Allaha sığınırıq
və insanları bu qəflətdən ayılmağa və bu cür günahları etməkdən çəkinməyə çağırırıq. Başqa bir hədisdə deyilir: "Ərba'un men kana fihi Ərba'un men kunna fihi kana munafiqan xalisa və men kanat fihi xaslatun minhun kanat fihi xislatun min nifaq hatta yad'aha." Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, yenə Buxari və Müslimdə gələn hədisdə buyurur, deyir ki, 4 xislət vardır ki, o xislətlərdən biri, o xislətlər kimdə cəm olarsa, yəni bütün o xislətlərin 4-ü də kimdə cəm olarsa, o insan xalis münafiq, yəni ikiyüzlü olar. Və o xislətlərdən biri kimdə olarsa, o insan o xisləti, o xüsusiyyəti tərk etməyincə, onda nifaqdan bir, yəni xislət olar, bir xüsusiyyət olar, yəni ikiyüzlülükdən. Nədir bu 4 xüsusiyyət? Peyğəmbər s.ə.v deyir: "İzə tumina xan və izə həddəsə kədəb və izə ahədə qədər və izə xasəmə fəcar." Və deyir ki, o 4 xüsusiyyət bunlardır: ona əmanət edildikdə xəyanət edər və danışdıqda yalan danışar və əhd etdikdə əhdini pozar və izə xasəmə fəcar. Mübahisə etdiyi zaman isə fasiqlik edər, həddini aşar. Bu hədisdə dəlil gətirmək istədiyimiz isə Peyğəmbərimizin sallallahu aleyhi ve selləmin qeyd etdiyi ikinci məsələ: "Və izə həddəsə kəzəb." Yəni, danışdığı zaman yalan danışar. Yəni, bu təhlükəli bir şeydir ki, Peyğəmbər sallallahu aleyhi ve selləm münafiqlərin 4 əlamətindən birində yalan danışmağı gətirdi. Ona görə də görün bu nə qədər təhlükəli bir əməldir ki, insanlar bunu adi bir gündə, 1 aprel günündə bunu yalanı qeyd etmələri və bu hədislərdən xəbərsiz olmaları insanı böyük bir qafilliyə sala bilər. Ona görə də mən bu gündə yalan danışmağı adət edənlərə və bunu bu cür yalan günlərin, belə günlərin adət halına salınmasının əleyhinəyəm və bütün müsəlmanlar da, dinini sevən müsəlmanlar da yalanın Allah qatında qəzəbli bir şey olduğunu bilən müsəlmanlar hər biri də bunun əleyhinədirlər. Ona görə də bu cür əməllərdən çəkinmək lazımdır. Həmçinin başqa bir hədisdə yenə Buxarinin rəvayət etdiyi, İbn Ömərdən radiyallahu anhdan rəvayət etdiyi hədisdə deyilir: "Əfral fira ən yəriyər rəculə ayneyhi mə ləm tərəyə." Hədisdə deyilir, ən böyük yalanlardan insanın 2 gözü ilə görmədiyini, gördüyünü iddia etməsidir. Möhtərəm müsəlmanlar, əgər Quran ayələrinə fikir versəniz, yalanın Yahudilərin, xristiyanların, müşriklərin, ateistlərin və neçə Allaha inanmayanların ümumiyyətlə sifətlərindən və vəsflərindən olduğunu görərsiniz. Ümumiyyətlə, müsəlman yalan danışa bilərmi? İslam dini kamil din olduğu üçün bütün məsələlərə İslamdan dəlil tapmaq olur və bütün həyatın sahələrinə İslam dini toxunmuşdur. Ona görə də dinimiz yalan məsələsində də qeyd etmişdir ki, yalnız 3 yerdə yalan danışmaq olar. Və o 3 yerdə yalan danışmaq, küsürləri barışdırmaq məqsədi ilə yalan danışmaq olar. Və həmçinin öz həyat yoldaşına, kişinin öz həyat yoldaşına dediyi xoş söz və həmçinin qadının öz həyat yoldaşına dediyi xoş söz əgər yalan olarsa, bu da günah sayılmır və həmçinin 3-cü halda isə döyüş vaxtı düşmənə danışılan yalan da hərbi sirləri verməmək və yaxud da müsəlmanlara xəyanət etməmək üçün yalan danışmaq və s. Onlar hamısı icazəli yalanlardır ki, şəriətdə yalnız 3 halda yalan danışmağa icazə verilib və bir çoxunuz bunun dəlillərini bilirsiniz. Və həmçinin bəziləri isə deyirlər ki, yəni bir şübhəyə toxunacam, bəziləri isə deyirlər ki, əşi, nə var?
Yəni biz zarafat edirik. Yəni bu 1 aprel günü zarafat edənləri, zarafat məqsədi ilə yalan danışanları qəsd edirik. Fərqi yoxdur. İstəyirsən zarafat et, istəyirsən gülüş olsun. Yalan danışmaq qadağandır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm zarafat edərdi, onun sahabələri də, lakin onlar zarafatı edəndə belə həqiqəti deyərdilər. Yəni yalan üslublardan istifadə etməzdilər. Xülasə, bəziləri deyirlər ki, əşi nə var, biz zarafat edirik, əylənirik və məqsədimiz də aydındır. Nə olar bir yalan danışanda? Onlara özümüzü tutub deyirik ki, yalana hansı donu geyindirsən də o haramdır və böyük günahdır. Əgər zarafat məqsədi ilə bir haram halal olacaqsa, onda görün necə böyük bir şər qapısını açmış olaraq. Onda hər kəs zarafat və əyləncə xatirinə özünə bir haramı icazəli sayar və istədiyini edərdi. Siz nə dediyinizi heç düşünürsünüzmü? Onda İslam şəriətindən nə qalar ki, əgər hərə öz istək və havasına uyğun hərəkət edərsə? Allah Teala Quran-ı Kərimdə buyurur: "Ləv ittəbə'al haqqə əhvəəhum ləfəsədətis səmavati vəl ardı və mən fihin." Əgər Allah Teala buyurur, əgər haqq onların nəfslərinin istəklərinə tabe olsaydı, göylər, yer və onlarda olanlar fəsada uğrayardı. Mü'minin surəsi 71-ci ayə. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də hədisdə buyurmuşdur: "Ənə zəimun bi beytin fi vasatil cənnə limən tərəkəl kədibə və in kənə məzihə." Bu hədisi Əbu Davud rəvayət edib, Şeyx Albani həsənləşdirir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, mən zarafatla da olsa yalana tərk edən kimsəyə cənnətin ortasında bir evə zəmanət verirəm və ya zarafatla da olsa yalanı tərk edən kimsəyə cənnətin ortasında bir ev vardır. Yəni, möhtərəm müsəlmanlar, sizlərdən hansı biriniz istəyər ki, özünü fasiqlərə, kafirlərə və ya ikiyüzlü insanlara oxşatsın? Bu əməldən, yəni bu 1 aprel gününü qeyd edənlərə üzümü tutub deyirəm, Allaha tövbə edin və bilin ki, Allahın tövbə qapıları açıqdır. Tövbə et. Əgər bu yalan danışmağa adət etmisənsə bu gündə, Allaha tövbə et və bu gündən özünü günahkarlara oxşatma. Onların yolunu yox, Allahın sevib razı qaldığı yolu get. Möminlərin doğruluq və sadiqlik yolunu get. Onların bu yolda nümunə götürdüyü Peyğəmbərin sallallahu aleyhi və səlləmin yolunu get. İslamda, möhtərəm müsəlmanlar, İslamda zarafat etmək var. Yəni, elə bilməyin ki, zarafat yoxdur. Zarafat var, lakin həqiqi zarafat. Yalandan uzaq olan bir zarafat. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də zarafat etmiş, lakin o zarafatında ancaq həqiqəti deyərdi. Bəzi misallar çəkmək istəyirik Peyğəmbərimizin zarafatına və 1 aprel günündə və yaxud başqa günlərdə zarafatla yalan danışırıq deyib özünə üzür gətirənlərə Peyğəmbərimizi örnək göstəririk ki, əgər zarafat edəcəksinizsə, yalan danışmağa ehtiyac yoxdur. Məhz bəşəriyyətin ən şərəfli, insanların ən şərəfli yaradılmışı Muhammed sallallahu aleyhi və səlləmin etdiyi kimi zarafat edin və onun danışdığı kimi danışın. Bəzi misallar çəkək. Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına bir qoca qadın gəlir və Peyğəmbərə deyir ki, Allaha dua etsin ki, onu cənnətə daxil etsin. Peyğəmbər sallallahu aleyhi və səlləm də buyurur ki, cənnətə qoca girməyəcək. Qadın ağlaya-ağlaya getdikdə Peyğəmbər sallallahu aleyhi və səlləm bundan xəbər tutaraq deyir ki, yəni xəbər göndərir ki, o qadına xəbər verin, o gün qocalıq olmayacaq və ya o gün o gənc olacaq yəni. Yəni, gənc olduğu halda, əgər cənnətə girəcəksə, gənc olduğu halda girəcək demək istəyir Peyğəmbər s.ə.v. Bu hədisi Şeyx Albani silsilə səhih hədislər toplusunda rəvayət edib. Başqa bir misal da Peyğəmbər s.ə.v. həmçinin uşaqlarla da zarafat edərdi, necə ki öz zövcələri ilə zarafat edərdi.
uşaqlardan da Ənəs radiyallahu anhu uşaq olarkən onunla zarafat edər və ona ey iki qulağı olan deyə və ya ey iki qulaqlı deyə müraciət edərdi. Başqa bir misal isə, yəni zarafat barəsində həqiqəti deyərək, yalan danışmadan zarafata aid misal, Tirmizinin Ənəsdən rəvayət etdiyi hədisdə deyilir, yəni bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir və deyir, ey Allahın elçisi, mənə minik ver, məni daşısın. Allah elçisi sallallahu aleyhi və səlləm buyurur, mən səni dəvə balası üzərində daşıtdıracağam. O kişi dedi, mən dəvə balası ilə nə eləyəcəm ki? Allah elçisi buyurdu, məgər dəvə yalnız dəvə dünyaya gətirmirmi? Və başqa bir misal çəkək, Səhih Buxaridə gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmin uşaqlarla zarafat etməyinə dair başqa bir rəvayətdə deyilir. Yəni, həmin rəvayət edən də həmsinin Ənəs radiyallahu anhudur və deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm insanların ən gözəl əxlaqı olanı idi. Yəni, Ənəs radiyallahu anh deyir ki, mənim Umer adlı kiçik qardaşım var idi. Onun yanından keçəndə ona deyərdi ki, yəni Peyğəmbər sallallahu aleyhi ve səlləm ona deyərdi ki, ey Əbu Umeyr, necə oldu Nuğeyr? Yəni, hardadır Nuğeyr? Nuğeyr isə Umeyrin oynadığı kiçik quşun adı idi. Yəni, fikir verin, Peyğəmbər sallallahu aleyhi ve səlləm bu cür olan şeyləri deməklə, həqiqəti deməklə zarafat edərdi. Həmçinin möhtərəm müsəlmanlar, bunlar Peyğəmbərin sallallahu aleyhi və səlləmin zarafat etməsinə aid bəzi misallar idi. Təbii ki, belə misallar az deyil. Səhabələr də gülər və zarafat edərdilər. Lakin nə Peyğəmbər sallallahu aleyhi və səlləm, nə də onun əshabı, Allah onlardan razı olsun, zarafatlarına yalan qatmazdılar. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdu ki, mən zarafat edirəm, lakin yalnız haqqı deyirəm. Beləcə aydın olur ki, İslam zarafata qarşı deyil. Hətta bəzi alimlər deyiblər ki, Peyğəmbərin etdiyi kimi zarafat etmək sünnədəndir. Lakin bunun bəzi şərtləri var. Ən birincisi də bu zarafatda yalan olmamalıdır. Həmçinin bu insan, yəni bununla bir insanı qorxutmaq olmamalıdır. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, لا يحل لمسلم أن يروع مسلما. Bir müsəlmanın başqa bir müsəlmanı qorxutması halal deyildir. Amma 1 aprel zarafatını edənlər bəzən bir-birini qorxutmaqla zarafat edirlər. Bu da qadağandır şəriətlə. Həmçinin şərtlərdəndir ki, edilən zarafat anlaşılan, başa düşülən zarafat olsun. Bir məsələni də qeyd edim ki, o da dinlə zarafat etmək, dinlə istehza etmək məsələsidir. Baxın, bəzi insanlar dini hədəf alaraq onu gülüş obyektinə çevirirlər və bilmirlər ki, bu necə təhlükəli bir məsələdir. Allahın dini ilə, Peyğəmbəri ilə istehza etmək insanı dindən çıxarır və bu böyük küfür sayılır. Qoy bunu edənlər Allahdan qorxsunlar və bu əməllərinə tövbə etsinlər. Və bir çox insanlar heç öz valideynləri ilə zarafat edilməsini qəbul eləmirlərsə, bu onların xoşuna gəlmirsə, onda dinlə, Allahın dini ilə zarafat edənlər necə olur ki, valideynlərindən də əziz və yaxın olan Allahla zarafatı qəbul edirlər. Allahdan diləyim budur ki, insanlarımızı islah eləsin, onları hidayət etsin, doğru yola yönətsin, qəlblərini haqq din olan İslama açsın. Şübhəsiz ki, o buna qadirdir. Allahdan istəyirəm ki, bizi eşidib sözlərin ən gözəlinə tabi olanlardan etsin. Və əxir dəvana enilhamdülillahi rabbil aləmin və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi əcməin.